Hər vaxtınız xeyir. Sizə Saloğlu Mebel Fabrikinin istehsal etdiyi Aria Qonaq dəsti ilə bağlı məlumat təqdim edəcəm. Aria Qonaq dəsti İtalyan dizayn əsasında modern üslubda istehsal edilmişdir. İstehsalında istifadə olunan xammal və materiallar Avropa mənşəli şirkətlərdən ithal edilmişdir. Həmçinin istehsalında istifadə edilən avadanlıqlar da Avropa mənşəli dəzgahlardır. Aria Qonaq dəstinə bir ədəd masa, konsol və twist-end daxildir. Dəstin istehsalında MDF üzəri boyadan istifadə edilmişdir. Aria Qonaq dəstinin twist-endinə alt və üst rəf hissəsi daxildir. Twist-endin istehsalında MDF üzəri akril boyadan, həmçinin qapılarında özəl işləmələrdən, əlavə olaraq gümüşü tutacaqlar və paslanmaz gümüşü metalik ayaqlardan istifadə olunmuşdur. Twist-endin üst hissəsində isə gümüşü kantlar və yenə də Avropa mənşəli dəzgahlar vasitəsilə kantlar işlənilmişdir. Əlavə olaraq twist-endə daxil olan rəf hissəsində aksesuarlarınızı rahat şəkildə yerləşdirə bilərsiniz. Həmçinin istifadə olunmuş şüşələr isə temperli şüşədir. Adi şüşəyə nisbətdə temperli şüşələr 10 qat daha dayanıqlıdır. Twist-endin alt hissəsini ayrılıqda da əldə edə bilərsiniz. Aria dəstinin masası açılmayan masadır, lakin açılmamasına baxmayaraq 6 nəfər rahat şəkildə əyləşə bilir, 8 nəfər də əyləşə bilər hətta. Masanın da istehsalında MDF və akril boyasından, həmçinin xüsusi dəzgahlar vasitəsilə işləmələrdən istifadə edilmişdir. Aria dəstinə özəl olaraq qri ayaqlar və gümüşü kantlarla istehsal edilmiş stulları da istəyə görə siz Aria Qonaq dəsti ilə əldə edə bilərsiniz. Aria dəstinin konsol ilə bağlı danışaq. Konsolda geniş iç həcminə malikdir. Rahat şəkildə əşyalarınızı yığa bilərsiniz. Həmçinin konsolda MDF üzəri akril boyası, gümüşü, xrom tutacaqlar və ayaqdan ibarət istehsal edilmişdir. Qapılarda stop mexanizm vardır ki, qapının çırpılmadan örtülməsini tənzimləyir. Konsolun üst güzgüsü divardan asılmaq üçün nəzərdə tutulub, evinizə xüsusi gözəllik qatacaqdır. Həmçinin güzgüdə də istifadə olunmuş xammal və material gümüş suyuna çəkilmişdir və qaralmayan güzgülərdir. Əgər ki, siz də evinizdə münasib qiymətə, yüksək keyfiyyət, həmçinin müasir dövrün tələblərinə uyğun mebellər görmək istəyirsinizsə, təbii ki, Saloğlu Mebel.